Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Azərbaycanda iyunun 6-sına görə gözlənilən hava şəraiti açıqlanıb. Bakıda və Abshun yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara-bir tutulacağı əsasən yağmursuz olacağı gözlənilir. Lakin səhər bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Şimal qərb küləyi bəzi yerlərdə ara-bir güclənəcək. Havanın temperaturu gecə 17-22 dərəcəC istidir, gündüz 23-28 dərəcəC istilı olacaq. Atmosfer təzyiqi 758 mm civa stulundan 762 mm civa stuluna yüksələcək. Nisbi rütubət gecə 78%, gündüz 50-55% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə ara bir yağış yağacağı gözlənilir. Ayırar yerlərdə lisen xarakterli intensiv və güclü olacağı, şimşək çaqacağı, dolu düşəcəyi ehtimalı var. Gecə və səhər bəzi yerlərdə duman olacaq, qərb küləyi bəzi yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 18-23 dərəcəC istidir, gündüz 26-31 dərəcəC istidir. Dağlarda gecə 7-12 dərəcəC istidir, gündüz 13-18 dərəcəC istidir, bəzi yerlərdə 20-23 dərəcəC istil olacaq. Sabah yağışa görə bəzi magistral yollarda görünüş məsafəsi məhdudlaşdırılacaq. Bu barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidməti məlumat yayıb. Bildirilir ki, iyunun 6-sında yağıntılı hava şəraiti ilə əlaqədar olaraq magistral avtomobil yollarında görünüş məsafəsinin 500 mm-ə də məhdudlaşdırılacağı ehtimal olunur. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.